Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusya ve Ermənistanı birleştiren Gürcistan-Rusya sərhədinə gedən yuxarı Lars yolu bütün növ nəqliyyat vasitələri üçün bağlanıb. Bu barədə Sputnik Armeniya məlumat yayıb. Bildirilib ki, Mitsxeta, Stepanatsmeta, Lars beynəlxalq avtomobil yolunun Qudari, Qobi hissəsində qarın yağması, temperaturun aşağı düşməsi və uçqun təhlükəsi ilə əlaqədar hərəkət qadağası tədbiq edilib. Həmçinin qeyd olunub ki, hava şəraiti normallaşandan sonra yolda bütün nəqliyyat vasitələrinin hərəkəti tam bərpa olunacaq.